Qondarma Prezident Arayik Artunyanda Təhlükəsizlik Şurasının iclasını keçirdi. Bu dəfə hərbi siyasi vəziyyətdən, eyni zamanda Azərbaycan tərəfindən gözlənilən əməliyyatlardan danışdı. Belə bir ehtimal varmı və yaxud da ki, onları narahat eləyən nədir? Təbii ki, əgər Ermənistan, ermənilər hansısa bir məsələnin haqqında mənfi danışırlarsa, demək burada tamam fərqli bir situasiya var, vəziyyət var. Məsələ burasındadır ki, bu ondan irəli gəlir ki, Ermənistan, ermənilər özləri bu cür addımlara hazırlaşırlar və daha irəli getməklə, daha belə deyək, qabaqdan gəlmişlik edirlər, belə loru dillə desək, sadə dillə desək, Azərbaycanı ittiham etməyə çalışırlar. Əslində isə Azərbaycan ordusunun, silahlı qüvvələrin hansısa gözlənilmədən, yəni hazırki vəziyyətdə, situasiyada hansısa bir əməliyyat keçirtmək niyyəti yoxdur və ümumiyyətlə buna ehtiyacı da duymur. Çünki biraz əvvəl qeyd etdiyim kimi Azərbaycan ordusu olduqca əhəmiyyətli strateji məntəqələrə nəzarət edir. Əksinə ötən bir il ərzində, xüsusilə bir il ərzində davamlı olaraq Ermənistan ordusu, erməni separatçıları Qarabağ ərazisində təxribatlar həyata keçirirlər və həmçinin ordu birləşmələrinin, silahlı qüvvələrinin yer dəyişməsini, yenilənməsini, şəxsi heyətin yenilənməsini, müəyyən hərbi təyinatlı vasitələrin əldə olunması işlərini həyata keçiriblər və bununla bağlı nəinki Azərbaycan Müdafiə Nazirliyi, həmçinin Dövlət Təhlükəsizlik Xidmətinin də rəhbərliyi səviyyəsində məlumat verilib. Ötən il bundan bağlı DTX-nın rəis mavini Şadlinskinin açıqlaması var idi ki, ermənilər müəyyən texnikalar gətiriblər, texnologiyalar gətiriblər Qarabağ ərazisində. Yəni, bir daha qeyd etmək istəyirəm, Arayik Arutunyanın bu açıqlaması əslində Azərbaycanı daha ittiham etmək, edəcəkləri bir, hansısa bir tədbiri Azərbaycanın üzərinə atmaqdır. Çünki biz bilirik ki, gözlənilir Ermənistan ordusunun belə bir addım atması gözlənilir. Çünki sülh müqaviləsini imzalanmasına qədər ermənilər maksimum şəkildə müəyyən istiqamətlərdə daha uğurlu mövqeylər əldə etməyə çalışırlar.